Azərbaycan Respublikasının Konstitusiyası Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin sədrliyi ilə Azərbaycan Respublikasının yeni Konstitusiya layihəsini hazırlayan komissiya tərəfindən hazırlanmış 1995-ci ilin noyabrın 12-sində ümumxalq səsverməsində, yəni referendumda qəbul edilmişdir. 1995-ci ilin noyabrın 27-sində qüvvəyə minmişdir. 2002-ci il avqustun 24-də ümumxalq səsverməsində referandumda qəbul edilmiş dəyişikliklərlə 2009-cu il martın 18-də ümumxalq səsverməsində referandumda qəbul edilmiş əlavə və dəyişikliklərlə 2016-cı il sentyabrın 26-sında keçirilmiş ümumxalq səsverməsində referandumda qəbul edilmiş əlavə və dəyişikliklərlə Azərbaycan xalqı özünün çox əsirlik dövlətçilik ənənələrini davam etdirərək Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında, konstitusiya haqqında əks görülən prinsipləri əsas götürərək bütün cəmiyyətin və hər kəsin firavanlığının təmin edilməsini arzulayaraq, ədalətin, azadlığın və təhlükəsizliyin bərqarar edilməsini istəyərək, keçmiş, indiki və gələcək nəsillər qarşısında öz məsuliyyətini anlayaraq Suveren hüquqlarından istifadə edərək təntənəli sürətdə aşağıdakı niyyətlərini bəyan edir: Azərbaycan dövlətinin müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü qorumaq, kanunçuluq çərçivəsində demokratik quruluşa təminat vermək, vətəndaş cəmiyyətinin bərqərar edilməsinə nail olmaq, xalqın iradəsinin ifadəsi kimi qanunların aliliyini təmin edən hüquqi-dünyəvi dövlət qurmaq. Adalətli iqtisadi və sosial qaydalara uyğun olaraq hamının layiqli həyat səviyyəsini təmin etmək. Adalətli iqtisadi və sosial qaydalara uyğun olaraq hamının layiqli həyat səviyyəsini təmin etmək. Ümumən bəşəri dəyərlərə sadiq olaraq bütün dünya xalqları ilə dostluq, sülh və əmin-amanlıq şəraitində yaşamaq və bu məqsədilə qarşılıqlı fəaliyyət göstərmək. Yuxarıda salanlar sadalanan ülvi niyyətlərlə ümumxalq səs verməsi referendum yolu ilə bu konstitusiya qəbul edilir.